gecədir. Nə ağrılı mənzərə, nə ürək dağlayan hadisədir, nə məzlum bir ev ki, sahibəsi döyülmüş, sahibinin də əli qolu bağlanmış. Körpə balaların ölmüş anaları ilə vida gecəsidir bu gecə. Ana da kim? Mələk tinətli, xanımlar xanımı, Allahın əzizəsi Fatimə-i Zəhra. Bəs uşaqlar, Həsən, dinin sütunlarını aşmağa qoymayan və meydanda tək döyüşən zərkərdə Hüseyn, can üstə olan İslam'a özünün, ailəsinin və 72 yoldaşının qanını verən şəhidlər ağası Zeynəb, kəlamı ilə Kərbəlanı yaşadan xanım və bu pərişan səhnəni izləyən ata Əli, Əli, Əli. Ərşi titrədən dualar yanıqlı pıçıltı ilə incik çağrışa, həzin vidaya dönmüşdü bu gecə. Bu qısa ömründə nə uzun yol getdin Fatiməcan. Qəddin əyildi, sinən yaralandı, taqətin də tükəndi. Qapın yanan gündən aramsız qəm daxil oldu həyatımıza. Sən isə yol aldın bu qapıdan Bəqiyə doğru. Xeybəri yıxan qollar da səni qaldıra bilmədi bu ölüm yatağından. Əlvida İsmət bağının sahibəsi. Əlvida vilayətin ətir verən çiçəyi. Əlvida çöhrəsi aramlıq mənbəyi. Əlvida nitqi qəlbləri oyadan zəkiyyə. Əlvida ümmətin qayğıkeş anası. Əlvida əlisiz səfərin mübarəkdir Fatiməcan. Mən səni Peyğəmbərə əmanət edirəm. Bəs sən məni kimə? Ey ev əhlinin aramlığı,